Mən atamı görməmişəm, adımı atam qoyub gedib. Gözləmişəm, həmişə dua eləmişəm ki, atam sağ salamat gəlsin, amma gəlmədi. İndi də hazır deyiləm atamın belə gəlişinə. Bilmirəm nə olacaq, necə olacaq. Mən yoldaşımla fəxr edirəm. Çünki onun qanı yerdə qalmadı. Üç bala 30 ildir şəkillə ata deyirdilər. İndi şükür Allaha gəlməyə yerlər var. Hər bayramlarda gələcəklər, öz atalarının qəbrini ziyarət eləyəcəklər. Hərbiçi yoldaş olaraq biz çox ona dedik, gəl, qayıt vətənə, qayıt kəndə, sənin başqa dedik, yox, mən Qarabağ mənimdir, mənim vətənimdir, mən canımla da keçəcəm. Onun oğlu 3 günlüydü olanda, o gedindi mənə deyir ki, bu oğlum sizə amanət, bu böyüyəcək, mənim yolumu davam edəcək. Mən heç onun oğluna atası haqqında heç məlumat verməmişdim. Özü öz könlüyünlə həmin bu hərbi işinə yazıldı, işlədi. Döyüşlərdə 44 gün müharibədə iştirak elədi. Yaralandı, yaralandan sonra yenə durdu, öz işinin dalıcan getdi. 93-də gedib, avqusta gəlib əmizə. Uşaq olub, oğul olub. Onun ad gününü eləyib. 25-ci gedib. O sibir bir yox olub. Sən də bilmiş ki, bu yoxdur. Onunla mən gəzirəm, bu yerətən bala. Allah rəhmət eləsin balalarıma. Gələn şəhidlərin Allah eləyinə rəhmət etsin.